Salam dostlar. Bu yaxınlarda belə bir səhnə izlədim. Nə vaxt bir mağazaya pişik öyrəşmişdi, dadanmışdı, lori dildə deyək. Ora gəlib gedirdi, girirdi, çıxırdı və yekunda orada bir kənarda bala saldı, yəni balaları oldu. Bunu görən mağaza işçiləri balaları qutuya yığıb, pişiyi arxasına salıb onu uzaqlaşdırmağa çalışırdılar həmən bir yerdən ki, başqa bir yerdə özünə məkan salsın. Və kənardan bunu izləyən başqa bir insanların qınağını müşahidə etdim. Gördüm ki, onlar deyirlər ki, bəs bu qarğışdır, belə olmaz, bu günahdır, elə bilirlər ki, yaxşı eləyirlər və o pişik orada ac qalacaq, balaları var və s. və ilahi. Belə bir şeylər çox görmüşəm əslində. Yəni pişiklərə qarşı, itlərə qarşı, balaca bir qarışqaya qarşı necə onu ucaldırlar ki, bax belə bir yaradılıbdır, mükəmməl və qüdrətli. Arılara qarşı ki, onlar olmasalar biz yaşaya bilmərik və s. və ilahi. Bir fikirlər gəldi ki, yəni bu hardasa ikiyüzlülükdür. Yəni sənin çölçülükdə böyüyən bir məxluqa yazığın gəlir. Yəni o təbiətcən yırtıcıdır. O əslində yəni elə çöldə, bayırda, yəni onun üçün okeydir hər şey. Heç lazım deyil ona evsiz heyvanlar proqramı falan keçirtmək, onları harasa soxmağa çalışmaq. Əslində hər şey okeydir. Planet onların evidir. Sadəcə çölçülükdə böyüyən bir məxluqa yazığın gəlir. Öz məhləndə böyütdüyün, öz əllərinlə yetişdirdiyin məxluqun, toyuq olsun, başqa bir məxluq olsun, boğazını üzəndə sənin yazığın gəlmir və vicdan əzabı bundan çəkmirsən. Bu ki, absurddur. Mən qətiyyən insanları qınamıram və yaxud da dünyanın quruluşuna qarşı da çıxmaq fikrində deyiləm. Başa düşürəm ki, hər kəs və hər şey öz yerindədir. Sadəcə eyni anda da dərk edirəm ki, mənə bir seçim verilibdir və bu videonun məqsədi sadəcə o seçimlə bölüşməkdir. Sizə də bu seçimi verməkdir və hardasa 28 ilimi elə yaşadığım üçün başa düşürəm ki, insanlar ya bunu bilmirlər, bilmədən sadəcə təkrarlayırlar, eləyirlər, ya da bilirlərsə, öyrənirlərsə, onlarda müəyyən bir bəhanələr ortaya çıxır. Bəhanələrdən ən birincisi, ən vacibi icazədir ki, mənə bu icazə verilibdir və sanki onlar elə bunun üçün yaradılıblar. Yəni, halbuki baxırsan, yəni insanın öz həyatına baxsan belə kənardan, balaca bir nöqtədir, balaca bir şarda, onun da həyatı sanki mənasız gəlir adama. Ondan savayı o qədər insanlar var ki, yəni qüsurludular, danışa bilmirlər, özlərini belə bir cür aparırlar. Baxırsan, yəni o zaman gəlin elə biz onu da belə şey üçün istifadə eləyək, onun həyatının nə mənası var, amma etmirik. Halbuki bu da bioloji varlıq, o da bioloji varlıq, yəni o da canlı, bu da canlı. Yəni bu tərəfdən bunu izah edirəm. Digər tərəfdən mənə bir gözlər verilibdir, mənə bir qulaqlar verilibdir ağrını eşitmək üçün, zorakılığı müşahidə etmək üçün, mənə hisslər verilibdir, hansından mən hiss edirəm ki, o məxluq heç də xoşbəxt deyil sənin onu kəsməyindən, doğramağından, öldürməyindən və hansı tərəfə tutsan da heç bir fərqi yoxdur. O yenə də bunu hiss eləyir. Ondan savayı və mənə yaradıcı tərəfindən elə bir funksiya verilməyibdir ki, bitkilərə baxanda mən onların ağrısını hiss eləyim. Onlara ayaq verilməyibdir ki, mənim qarşımdan qaçsınlar. Başa düşürsünüz? Yəni, məsləhət olsaydı, yəni mənə onları verilərdi. Mən bakteriyaları görmürəm və hər şey okeydir. Yəni, əgər onlar mənim həyatım üçün təhlükəli olsaydılar, təkəmmül prosesi vasitəsilə mənə o funksiya verilərdi ki, mən onları görəm. Lazım deyil mənə mikroskop. O sadəcə başqa bir pillədir. Nə vaxt sən insan kəşf etdikcə müəyyən bir şeylərə öyrənir. Müəyyən bir şeylər yaradır. Məsələn, dərmanlar olsun, müəyyən bir şeyləri yoxlayır laboratoriyalarda. O başqa bir məsələ. Amma mənim həyatım üçün okeydir, mən təbiətdən gəlmişəm. Yəni, təbiəti də Allah yaradıbdır. Ona müəyyən bir qanunlar veribdir, hansılarına mənim orqanizmam tabedir. Və bunu, məsələn, insan araşdırdıqca belə bir şeylərə gəlib çıxır.
Yəni öz təbiətini tanıyır və bunun hər bir tərəfdən izahı var. Təbiət tərəfdən, elm tərəfdən, mənəviyyat tərəfdən. Yəni hər şey okeydir. Yəni bu icazə məsələsinə gələndə, yəni sənə bir seçim verilibdi və bir də onu deyim ki, uşaqlara məsələn hər şey icazəlidir. Amma insan axı böyüməlidir. İnsan inkişaf etməlidir. Elə deyilmi? Məsələn, uşaq nəyisə eləyir, biz deyirik, uşaqdır da, bilməm. Amma böyük adam onu eləyəndə deyirik, buna baxayım. Başa düşürsünüz? Yəni, birinci məsələ o başa düşməyənlərdir. Yəni, bax o tərəf. Amma əgər insan bilirsə, öyrənirsə, bunu bəhanə gətirmək lazım deyil. Özünü dinləmək lazımdır, araşdırmaq lazımdır daha dərindən, başa düşmək lazımdır, hiss eləmək lazımdır. Bu birinci məsələ idi. İkinci tərəfdən, yenə dediyim kimi bitkilər də canlıdır və s. kimi bir bəhanələr. Onun da cavabını verdim ki, yəni orada da hər şey konkret, yəni göz qabağındadır. Onların mərkəzi sinir sistemi yoxdur. Məsələn, onlar tamamilə başqa bir sistemdir, avtotrofdular. Onlar torpaqdan və oradakı mineraldan qidalanırlar, fotosintez prosesi və s. Biz isə heterotrofuz, digər heyvanlar kimi. Bizdə yəni başqa bir proseslərdir, bizdə orqanlar və s. Belə, üçüncü tərəfdə kimsə deyə bilər ki, bəs bu elm tərəfindən ay təkəmmül prosesi, ay biz belə yaradıldıq, nə bilim, orada filan bir şeydən əmələ gəldik, zamanla filan bir şeylərdən yeməyə başlayaraq bizim beynimiz inkişaf elədi və s. və s. Ola bilər, bundan mübahisə etməyəcəm, nə vaxtsa olan bir şeylərlə. Timboyda insanlar sübut eləməyə çalışacaqlar. Birinciləri sənə kitabı gətirib şeyləri göstərirlərsə, digərləri də nə bilim elmi tədqiqatları gətirib göstərməyə çalışırlar ki, burada filan bir şeylər bilirik dəqiq. Milyonlarla illər öncə dinozavrla, mamuntun dalına belə okey. Sadəcə məsələ orasındadır ki, yenə deyim, seçimdir. İnsana bir seçim verilibdir. Yəni əgər sən içki içən atadan həyata gəlmisənsə, bu demək deyil ki, sən də içki içməlisən. Hər şey bu qədər bəsit. Ola bilər, hər şey ola bilər. Əcdadlarımız planeti kəşf ediblər, fərqli yerlərini, özlərinə uyğun olmayan bir şəraitə və mühitə gəlib çıxıblar. Orada nəyinsə dalına düşüblər, orada məcbur qalıblar müəyyən bir şeyləri eləməyə. Ocağı kəşf ediblər, isinmək üçünmü, nə bilim, bəlkə də bişirmək üçünmü, hər nəysə. O tərəfdə, yəni o izlədir. Yəni söhbət bu gündən gedir. Bugünkü günü mən bolluq bir dövründə yaşayıram. Mənə bir seçimlər verilir və mən görürəm ki, onsuz da mümkündür. Mən öz təbiətimi araşdırıram, görürəm ki, bu əllərlə mən hansısa bir məxluqun dalına bu ayaqlarla qaça bilmərəm ya da bundan parçalaya bilmərəm onu. Bu dişlərimlə də onu cırıqlaya bilmərəm digər yırtıcılar kimi. Görürəm ki, yəni, bu belə deyil də. Baxıram ki, məni qan nə qoxusu ilə cəlb eləmir, nə də ki, görünüşü ilə cəzb eləmir. Ki, mən iyrənc gəlir, elə deyilmi? Leşə baxırsan, qoxusu çəkindirir, amma yırtıcıları və leş yeyənləri cəlb eləyir o qoxu əslində. Başa düşürsünüz? Akula, balina, nə bilim, sənin qanını görsün dənizdə, hardasa okeanda, sırazıl gələcəksin. Amma sən onu görəndə qorxursan, qaçırsan. Təbiətini dinləmək başqa cür nə olur ki? Yəni bunu Allah verməyibmi sənə? Başa düşürsünüz? Yəni bu tərəfləri insan araşdıranda, bu tərəflərinin dərinliyinə gedəndə görürsən ki, hə, bu və məsələ orasındadır ki, hər şey düşüncədən başlayır. Əgər mən nəyə görə deyirəm ki, bunu heyvanlara yazığın gəlmək lazım deyil, ya da ki, sırf ancaq müalicə yolunu seçib ki, yəni müalicə pəhrizdəyəm və s. Bunu dərk eləmək lazımdır ki, mən nə üçün edirəm, niyə edirəm bunu? Ən birinci buradan başlayır sağlamlıq. Burada olmasa anlayış müvəqqətidir. Müalicə də müvəqqətidir, pəhriz də müvəqqətidir, yazığın gəlmək də müvəqqətidir. Nə vaxtsa qırılacaq. Çox önəmlidir ki, başa düşəsən bunu. Ona görə də mən inkişaf yolunu dəstəkləyirəm, öyrənmək yolunu dəstəkləyirəm, təbliğ edirəm ki, yəni cavab oradadır. Araşdırmaqda, öyrənməkdə kurslar var, kitablar var. Yəni sadəcə insan əgər marağındadırsa bunun, istəyindədirsə bunun, belə ona gələcək cavablar.
Bu qədər. Bir daha vurğulayıram. Bu videonun məqsədi sadəcə o seçimlə bölüşməkdir. Nə vaxtsa mənə verilibdi o seçim. İndi isə mən sizinlə bölüşürəm. Ümid edirəm kiminsə hansısa bir hisslərinə toxunmadım. Qətiyyən elə bir fikrim yoxdur. Sadəcə öz fikrimlə bölüşürəm və adekvat olan rəyləri böyük məmnuniyyətlə cavablayacağam. Adekvat olan suallarınız varsa, istər elmi tərəfindən, istər təbiət tərəfindən, istər mənəviyyat tərəfindən bu mövzuda bunu cavablamağa böyük məmnuniyyətlə hazıram. Belə. Təşəkkür edirəm izlədiyiniz üçün. Sağ olun, salamat qalasınız. Özünüzə yaxşı baxın. Özünüzə. Belə bir şey xatırladım. Dostlarımdan biri bir dəfə arını öldürmüşdü. Yerdə görüb üstündən belə taftalamışdım o nəyəsə belə bir şey. Digərisi isə demişdi ki, indi onu dirilt görüm. Dirilt də, bax, sən vermirsən ona ocağını ki, sən də ondan ocağını alırsan. O zaman mənə o qədər belə wow effekt eləmişdi, belə super. Wow, nətər dedi, həqiqətən də. Və gedib evdə sonra dolma yemişdim. Belə bəh-bəhlə ki.